Aa, buna bak. Ölkədə fikir verin. Elə bil biz Azərbaycan xalqı uzaydan gəlib. Elə bil ki Azərbaycan xalqı tamamən laldır, tamamən kardır, tamamən kordur. Bunlar özləri o viddədir hakimiyyət. Bizi elə viddə hesab edir. Fikir verin. Sanki ölkədə bütün komissarlıqlar pul almırmış. Pul almırmış ha. Heç bir komissar. Bircə dənə pul alan Sabunçu rayonunun reis köməkçisi Adil Hüseynovuymuş. Bircə dənə o pul alırmış ha. Heç kim, heç bir komissarlıq pul almırmış. Her yerde bu köpək oğlunun, bak bunun seksini mən yayımladım ha. Bak bunun seksini mən yayımladım. Yadınızdadır da bak bunun seksini. Bak bunun seksini mən yayımladım. Bak komissarlıkların o şu rehberi budur. General Leytenant. Bütün ülkede ha bütün komissarlıklar rüşvet almırmış. Bizce de rüşvet alan var imiş. Adil adında Adil Hüseynov Sabunçu rayon reis köməkçisi. Onu da tutublar. Hele onun bir adamını da tutublar. Çok. Komissarlıkta rüşvet xoru kurtardı. Cemi bizce adam idi. Onu da aldılar kurtardılar. Fikir. Ha ben milyarder değil ama milyarder. En azından and olsun Allah'a bunun Əgər deyil ama Əgər Vasif Talıvan 32 milyardı var idi 15'ini verdi getdi Ərəb ölkələrinə apardı pulunu. Vasifin o qədər pulu var idisə bunun 50 milyardı var bak 50 milyardı. Neçə ildir o vəzifədədir? Neçə ildir? Hər 3 aydan bir 3 aydan bir 50 min 100 min adamdan nə qədər pul alır? Fikirləş. 35 yaşına kimi can kurtardı yoktu. O əsgərdən kalırsansa ildən ilə o pulunu ödəyirsən. Gör nə qədər. Bunun inanın kimi heç olmasa 50 milyard pulu var.